Balakəndə meşədə çətənək yolu yetişdirən şəxs saxlanılıb. Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik tərkibli bitkilərin kultivasiyası və narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan şəxslərə qarşı əməliyyatlar həyata keçirilib. Tədbirlərlə rayon sakini 38 yaşlı Qurban Həsənov saxlanılıb. Onun meşə massivində əkib becərdiyi 65 ədəd çətənə bitkisi aşkar edilərək götürülüb. Saxlanılan şəxs narkotik tərkibli bitkiləri bir müddət əvvəl əkdiyini və aqrotexniki qulluq göstərdiyini bildirib. Keçirilən digər tədbir zamanı isə narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan, əvvəllər də analoji əmələ görə 6 dəfə məhkum olunmuş Qəhrəman Qəhrəmanov saxlanılıb. Onun üzərindən və yaşadığı ünvandan marixuana aşkar olunub. Faktlarla bağlı cinayət işləri başlanılıb, araşdırmalar davam etdirilir.